Salam dəyərli dostlar, axşamınız xeyir. Allah orucunuzu qəbul eləsin. Allah bir ay boyunca tutduğunuz orucları qəbul eləsin. Ramazanın son günüdür sabah. Son oruçlu gününüzdür. Cənnətin qapısının son günü. Ramazan cənnətin qapısıdır. Və mən bir şey xahiş edirəm sizdən ki, min əziyyətlə qazandığımız savabları boş-boş şeylərə itirməyək. Və onu demək istəyirəm ki, oruc iradənin nəfs üzərində qələbəsidir. Sahur, iftar mədəmizin qidası olduğu kimi, oruc da ruhumuzun, imanımızın qidasıdır. Allah imanımızı kamil eləsin. Allah oruclarımızı cənnətlə müjdələsin. Allah arzularımızın həyata keçməsinə mane olan bütün günahlarımızı bağışlasın. Allah bizimlə olsun. Allah heç bizi tərk eləməsin. Bayrama sağ-salamat, hamılıqla, elliklə, bütün Azərbaycan olaraq sağ-salamat çıxaq. Ordumuzla, sərhədlərimizlə, bayrağımızı qoruyan, ucaldan əskərlərimizlə, hərbçilərimizlə birlikdə Allah bütün Azərbaycan xalqını qorusun. Allah bütün Türk dünyasını qorusun. Allah bütün müsəlman dünyasını qorusun. Bayram xeyirli uğurlu gəlsin. Bütün dünyamıza və bu dünyanın bir parçası olan Azərbaycanımıza. Allah bütün arzularımızı həyata keçirsin. Bir-birimiz üçün dualar edək, dostlar. Bizim bir başqası bizim üçün, biz isə bir başqası üçün daha günahsız biriyik. Yəni, biz bir başqası üçün, onun arzuları üçün dualar etsək, Allah onu daha tez eşidər. Bir-birimiz üçün dualar edək. Gələn ilin Ramazanına qədər Allah bizi əmanətdə saxlasın. Allaha əmanət eləyirəm hamınızı, bütün Azərbaycan xalqını Allah qorusun, Allah arzularımıza çatdırsın. Allah hər cürə qəzalardan, bəlalardan Allaha əmanət olaq. Sağ olun, gecəniz xeyirə qalsın.